telemekana səs-küy salacaq növbəti Xəzər axşamı gəlir. Bu dəfə qonaqlarımız bir neçə gün öncə YouTube'da 1 milyardı keçən izlənmə sayı ilə rekorda imza atan Üzeyir Mehdizadə. Mən nələr arzu etdim, qarşıma çıxdım. Və Üzeyirlə birgə reallaşdıracağı yepyeni layihəsi haqqında ilk dəfə açıqlama verməyə gələn Şöhrət Məmmədovdu. Mənə yaşatdığın yanına qalmayacaq, səndən alacağım qisas. Üzeyiri və Şöhrəti sevənlər, bu verilişi qaçırmayın. Xəzər axşamı, bazar ertəsi, saat 18-də, Xəzərdə.